left auto, merge right auto ne değil? Bu Ha, merge left ve ay. merge right auto ile bir soldan ve sağdan merkezi yığır, merkeze doğru sıxır. Bu programlaştırma hilesidir. Biz bundan çox, bu kimi hilelerden çox istifadə edirik. Aslında yani özümüz de indi gelecekte özümüz de görecek sizin ne inemişi mesela sizin hansı hile ne inemişi mesela merkeze çekip veya da sağa çekip sola çekip. Aydın da. Evet. Tamam. İndi bunu alaq komentə. Diğer tegleri çıxardaq. Hiç diğer teglere ihtiyacı yoktu. Bu öyle bir tane kalsın. Bakın. Fikir verirsiniz mi? Bunlar çok yapışıb da. Yani bu sola ve sağa çok yapışıb. Düzdür. Bayağı siz Evet. dediğiniz gibi istəyirəm ki bütün yazılar biraz qabaqdan çıxsın. Bu ne adlanır? Dedik iki cür boşluq var. Birincisi mergin. Mercinler hara boşluq verir? Mercinler tekden kenara boşluq verir. Aydın mı? Kenara. Okey. Bir de var. Tekin içerisine doğru boşluklar. Bunlar adlanır paddingler. Aydın mı? Ve yazırıq. Yine de tek tek yazacağım, sonra birlikte göstereceğim. Yazıram. Padding top. Misal için yukarıdan olan mesafe 25 piksel. Bakın yukarıdan 25 piksel boşluk verdi. Görürsünüz mü? Aydın da. Görürsünüz? Bir tane comment alın, bir tane dikkat edeyim bura. Görürsünüz tam yapıştı bura. Ama indi ben bunu comment'ten çıkardım da. Ne baş verdi? Yukarıdan 25 piksel. Aydın da. Padding ne olmalı sırası? Avtomatik birlik için. Bunun yukarısı varsa aşağısı da var. 25 piksel. Bakın aşağıdan 25 piksel boşluk. Yukarı aşağı varsa avtomatik solda var. Padding. Left. Bu da 25 piksel. Sağdan olan mesafe. Aydın mı? Bir de ne var? Padding ne kadar? Right. 25 piksel. Sağdan da olan mesafe 25 piksel. Aydın da. Başarıştınız mı? Ben. Ne nedir? Demeli bir de bunun neyi var? Bir de bunun var. Tek satırlı yazılışı. Her yerden 25 piksel. Padding 25. Birbaşa padding 25 piksel yazmamız. Aydın mı? Bu da her yerden verir. Okey. Tamam. Bir de bir şey diyeyim. Burada auto değeri var. Bir de none var. None. None da yoktu demişti de. Yani o kıymet tayin edilmeyip demeydi. Aydın mı? Sadece padding'in özünü verse o kişi her yerden verir ha. Ben her yerden verir. Sadece Kamera. padding her yerden. Soldan, sağdan, yukarıdan, aşağıdan. Her yerden. Aydın mı? Sadece top yazsak toptan, left yazsak left'ten mesafeler verilir. Aydın da. Bakayım. Ben. Ama bir şey var. Bir tane mesela var. Bunu unutmak lazım değil. Padding'de paddingler merginler tegin ölçüsüne təsir eləmir. Ama paddingler tegin ölçüsünü artırırlar. İndi bu tegin ölçüsü ne kadar oldu? Diyebilirsiniz. Gəlin baxaq. Deməli, tegimizin ölçüsü normalde neçəydi? 50 piks, 50 faiz. Yani iki, maksimal 400 pikselə kadar şişirdi. Düzdür. Fərz eləyək 400 pikseldi. Deməli, soldan 25 piksel gəlib. Bir de sağdan 25 piksel gəlib. Deməli, width ne kadar oldu? 400 plus 25 plus 25. Başa düşdünüz? Ha, 475. Yani yok. 400 plus 25 plus 25 elir 450. Ha, bir plus da 25 dediniz. Yok. İki defa ben. Sol ve sağ. İki defa. Dört. Aha. 450. Soldan ve sağdan. Bu yani uzunluğuna təsir edir. Bir de var ne? Yukarı ve aşağıdan. Bu Ona da da hündürlüğe təsir edir. Bəli. Hündürlüğü tutaq ki 300 idirsə olur ne? 350. Yani topla batın hündürlüğe left ile right ise uzunluğa təsir edir. Aydın da? ben. Okey. Tamam. Bunu nəzərə almaq lazımdır. Yani olur bəzən tapşırıq verirəm. Deyir ki, yazır ki, mən ekran çok büyük ve yaxud da tegin ölçüsü çok büyük. Gelip görürüm ki padding verip ama aslında nezere almayıp hesaplamada bunları nezere almayıp. Aydın da mı? Bunu mütləq nezere almak lazımdır. Bu belə. Bu bizim belə deyək də teglərimiz. Fla. Bura gidelim sual var. Ne? Hayır.
Bir dənə flat'da bir kiçik bir nüansı diqqətinizə çatdıracağım. Bunun autonu, ha bu arada flat left yazanda o autoları vuracaq da o bilirsiniz de yəqin ki. Çünki flat üstünlük dərəcəsinə görə çox yuxarıdadır. Ona görə autoları vurur. Aydın da. Deməli bu flat'ı hətta aşağıya gətirirəm. Yazdıq flat sola doğru getdi, düzdür? Bu İnteqrallar demə. var da tabii ki Necə? yukarıda ve aşağıda Tabii yazmağın. ki, bəli. Fərqi var. Yani flat CSS belə deyim. aşağıda düz Aslında yok. yukarıda. Üstünlük dərəcəsi var. Yəni mən bura təzdən flat right yazsam. O right onu vuracaq. Yəni flat left qüvvədən düşəcək. Avtomatik flat right olacaq. Hə, siz paddinge göre deyirsiniz. Xeyr, paddinge göre heç bir fərqi yoxdur. Yəni bu flat paddinge yuxarıda yazılsa da təsir eləmir. Aşağıda yazılsa da təsir eləmir. Aydın da mı? Ama mərcinə təsir eləyir. Aydın da. Ha, Yəni okay. yuxarıda yazılsa da təsir eləyir aşağı. CSS-də sıra fərqi yoxdur. Aydın mı? Sıra Ha. fərqi var ya, eyni xüsusiyyətli teqlər. İndi mən bura gətirim bir dənə padding tutaq ki, top verim və verim buna 3. 3 piksel. Bunun paddingi nə qədər olacaq? Topdan olan məsafəsi nə qədər olacaq? 3 piksel. Digərlərini əl dəyməyəcək. Sol və sağa əl dəyməyəcək. Çünki buradan hər tərəfə 25 vermişdi axı. Amma burada şey dedim ki, sadəcə yuxarıya 5 ver. 3 ver. Bu ne eləyəcək artıq? Digər 25, topun, yuxarıda təyin edilmiş topun 25-ini uje sıradan çıxardacaq, yerinə 3 qoyacaq. Aydın oldu? Aha. Başa düşdünüzmü? Evet. Okey, yani eyni teqlər, eyni daha doğrusu komandalar bir-birinə təsir edir. Yuxarı aşağı yazılanda, amma digərlərin bir-birinə təsir eləmir. Bir Aydın da? farklı da onunla alakası Amma yoktu. JavaScript-də fərqi var. HTML-də fərqi var bunun. Aydın oldu? Okey. Tamam. İndi gəlin belə eləyək. Artikulları qaytarım yerinə. Bütün artikullarımız ekrana çıxsın. Buradadırlar. Tamam. Buradadırlar. Bunlara mercim vermemiştim. Ha, mercinin açıq. Pikselinden olan avto yox. Pikselinden olan mercini açıq. Bunları komment alsam düzeleceği aslında. Bakın bir tane fikir vereyim. Yuxarıda 25 vermişim. Birbirini vurublar. Görürsünüz. Avto gəlib o 25'i vurub. Aydın mı? Bunları komment alan için bakın o 25'ler qayıdacaq yerine. Fikir verirsiniz. Görürsünüz 25'ler qayıtdı yerine. Aydın oldu. Çünkü bayağı yuxarıda 25 yazıp aşağıda avto yazmıştım. Onlar birbirini vurmuştu. Aydın da. Okey mi? Tamam. Bu nedir? Ha, bu videomuzdur. Dersin videosu. 5 piksel. Okey. Ve onda burada bir tane 10 piksel yazaq. Ki çok olmuyor. Çok olup bir belə deyə de ekranı doldurmasın. İndi gəlirəm belə eləyirəm. Flat vermişəm də bura. Düzdür mü? Doğrudur. Gəlirəm bunların en sonuna. Bir tane div koyuram. Divin de içerisine yazıram salam dünya. Test için koyuram ha bu divi. Yani önemli bir şey değil. Div'e bir tane yazıram burada. Div background color red uzun width olsun 70% hündürlüğü de olsun 100 piksel 10 piksel 100 piksel. Baxın, bir tane fikir verin. Div gedib girib onun altına. Görürsünüz mü? Hatta bunun rengi eğer full olsaydı, yani burada mən bu rengi yok. Bura full renk koysaydım. Tutaq ki bunun əvəzinə bura bir dənə bir yazsam, o div heç görsənməyəcək. Görürsünüz mü? Aydındır. Digərində rəngini götürürsəm o heç görsənməyəcək. Aydın oldu? Görürsünüz? Flat ne eləyir? Flat elə bir üzdürür də. Başa düşdünüz mü? Yani bunları bir növ altını boş saxlayır. Bu teqlərin altı, aslında bu testlər var. Testlərin altı boşdur. Aydın mı? Başa düşdünüz? Bu boşluğu doldurması için mən gəlib bura yazmalıyam. Clear her tarafta sil. Veyahut da clear left. Solu sil. Bundan sol tarafı sil. Clear right. Sağ tarafı sil. Bu bilsiz nədir? Right yazanda normalde indi bir dən left right yazacağınızı hardan bilirsiniz? Baxın. Bunlar hara doğru üzüb? Sola doğru da. Düzdür mü? Div buradadır. Düzdür. Salam Doğru. dünya sözü altta çıxıb, salam Ama div dünya gedib. cevap vermişdik. Div gedib. Yuxa, bu yuxarıda çıxıb. Baxın divin içindədir. Div özü aşağı boş olduğuna göre gedib o boşluğu doldurub. Başa düşdünüz?
Okay. Divcədir bu boşluğu doldurub. Onu elə izah edirəm də. Baxın, bütün teqlər bu istiqamətə gedib də. Düzdürmü? Doğrudur. Bütün teqlər bu istiqamətə gedibsə, div də burada. Divin hansı tərəfi təmizlənməlidir? Clear olunmalıdır. Sol tərəfi də. Düzdürmü? Mən sağ tərəfi təmizdə dediyimə görə, sağ tərəfdə heç bir, belə deyək də, boşluq olmadığına görə təmizlənməyib. Amma mən bura left desəm, nə baş verəcək? Solu təmizləyəcək və divim gəlib aşağıda düşəcək. Bu kimi hallarla da, yəni flat verəndən sonra, ondan sonraki teqlərə mütləqdir ki, nə vermək lazımdır? Clear vermək lazımdır. Əks halda o teqlər gedib onun altına girir. Hə, bu bəzən indi burada opacitisi az edir. Yoxsa başqa teqlərə? Bütün teqlərə, bütün teqlərə. Əgər yuxarıda flat varsa, yadınızda saxlayın, onun aşağısı o teqin altı boş qalır. Başa düşdünüzmü? Flat yoxdursa elə onlar bir-birini dolduracaqlar normal. Yəni bir-birinin ardınca gələcəklər. Aydınmı? Yəni flat yoxdursa doludur. Elə bir flat bilsiz nə edir? Bir növ aşağını elə bir belə deyək də. Hakimiyyəti sağlayır ekranda özü istədiyi kimi də hər tutur. Belə elə bir teqi qabağa gətirir. Belə anlasaz daha yaxşı olar. Tek qabağa gələndə, yəni bizə tərəf gələndə ekranın altı boş qalır, düzdür? Bu da onun kimidir. Və yaxud da maye səthi təsəvvür edin. Gəmi yuxarıda üzür. Gəminin altından keçə bilərik də biz, düzdür? Aydındır mı? Baxın, flat onu eləyir. Mən clear eləyəndə elə bir, həmən o gəminin altını elə bir, bir növ betondan doldurur ki, mən artıq onun altından üzə bilmirəm. Aydındır? Baxın, bunu belə də yadınızda saxlaya bilərsiniz. Okey? Okay. Tamam. Adətən də hər iki tərəfi təmizləmək üçün komanda veririk, yəni soldan və sağdan, amma yenə də o sizə bağlıdır da, solu təmizləmək istəyirsiniz, sağı təmizləmək istəyirsiniz, onu tam ayrıca clear formasında da verə bilərsiniz. Məsələn, margin, indi onu mərkəzi yətmək istəsən, margin left auto, baxın, soldan avtomatik verdi, sıxdı sola doğru, görürsünüz. İndi margin right auto verəndə isə, margin right auto verəndə sağdan da sıxacaq və gəlib mərkəzdə bunlar nə edəcək, görüşəcəklər. Aydın oldu? Başa düşdünüzmü? Bəli. Bugünkü iş mənim deyəcəklərim bu qədər. Sual varmı? Xeyr. Sual yoxdursa, sizə bir dənə indi dizayn göndərəcəm. O dizaynı yığacaqsınız evdə. Deməli, dizaynımız nə olsun? Görək. Görürsünüz bunu? Bu proqramı görürsünüz? Şəkilləri istədiyiniz şəkil qoya bilərsiniz. Yəni, təbii ki, buradakı uyğun, buradakılara uyğun şəkil tapa bilsəz, əla olar. Yəni, bu formada... Şəkili balacadır. Belə, məsələn, belə bir şey eləmək istəyirdim. Məsələn, nümunə olaraq şey şəkillər olur ya kitab şəkili ya nəsə təqin yanında. Amma sən məktə onu eləyə bilmədin, balacaladı bu. Onu məktə heç eləməyəcə ehtiyacı yoxdur ki. Width height var da, ondan kiçildib böyüdə bilmirsiniz. Nə gərək var ki, məktə kiçildib böyüdəsiniz. İndi hər şey siz götürüb məktə kiçildəsiniz deyilsiniz ki. Width height, biz bunları keçmiş ya. Onu demirəm. Bayaq dedik de, şəkilin özünü. Hə, şəkilin özünü gimplə kiçildə bilərsiniz. Amma ehtiyac yoxdur yaxı. Burada, baxın, belə bir proyektdə şəkilin özünü kiçiltməyə ehtiyac yoxdur. Okay. Ümumiyyətlə, şəkilləri siz o gimplə grafik editorlardan heç istifadə etməyə də bilərsiniz. Yəni, bizim uzunluğumuz var, hündürlüyümüz var. Düzdür mü? Hanı? Deyə burada. Bilirəm. Bunlardan istifadə eləyərək, yəni istədiyinizi eləyə bilərsiniz. Aydınmı? Hə, burada bir dənə bu xətləri qoya bilməyəcəksiniz, keçməmişəm onu. Ehtiyac yoxdur, xət qoymazsınız. Oldu, onu... boşluq verir. Əslində yox, xətləri qoymaq yox. Xətlərə nə gərək var? Necə? Table-da nə eləyə bilərəm? Table yox, divdir bu, diqqətli olun. Bu kiçilib böyüyür, yəni design responsivdir. Yəni table-lardan çalışın, istifadə eləməyin. Bunlar divdir. Baxın, header isə, navigator isə, section isə, İçəridə də boxlar, divlər və onun içində də şəkillər. Aydındır mı? H2 başlıq hissə düzgün etiketləmədən istifadə edin. Bunlar hətta düymədir. A-lar var, A-lar. Baxın, bunlar özü düymədir.
Ha, bunu mesela home falan seçip biz 3-4 proje birlikte onun için Axırda eləyik. eləyəcəyik, bəli, axırda eləyəcəyik. Amma hələ ki sizin tapşırığınız sadəcə bu səhifədir. Okay, bəs bu ürək şəkli necə qoyub ora? İmecdəki vasitəsilə. Bu da imecdir. Təbii İmec. ki. Bütün gördüyünüz bütün şəkillər imecdəkilər vasitəsilə qoyulub, ya da ki, background-a qoyulub. Okay. Baxın, bunun ətrafını əyə bilməyəcəksiniz çox böyük ehtimal. Görürsünüz, dairə formadadır. Onu çox böyük ehtimal əyə bilməyəcəksiniz. Amma olsun, eybi yoxdur. Ama Yoksa. bu xətləri verə bilərsiniz. Bu xətləri də verərsiniz. Xətləri belə deyək ya, keçdiklərimizdən qətiyyən kənara çıxmırsınız. Nə keçmişik onunla? Yenə bizim şərtimiz var da, düzdürmü? Baxın, mən deyirəm nəyi eləyə bilməyə, nəyi istəmirəm sizdən. Bunun ətrafı dairəvi de, görürsünüz. Bu dairəviyə gərək yoxdur. Amma qalan hər şeyi eləyin. Oldu? Tapsam eləyə bilərəm. Necə? Tapsam eləyə bilərəm. Əmrəmin. Mənə sizin onu tapmağınız önəmli deyil. Mənə keçdiklərimi nə qədər funksional istifadə eləyə bilirsiniz, o önəmlidir. Aydınlamı? Yəni mənə lazımdır kombinasiyalar. Görürsünüz nə qədər kombinasiya öyrəndik biz burada. 4 dənə yığsaq biz 4 dənə komanda. Baxın, mən sillabusu göstərim sizə. Bu birinci sillabus. Bu mən kitab üçün bunları hazırlamışam. Bu da ikinci sillabus. Baxın, yığsaq ümumi sizə bu qədər belə deyə ders keçmişəm. Amma görürsünüz nə qədər geniş izah vermək olur. Aydınlı mı? Hələ bunu praktikada daha çox şey belə deyək də göstərmək olur. Ha, bunlardan bizdə hal-hazırda 10-12 dənə var. Belə sillabus var. Və bunlar nədir? Məsəl üçün, birinci 40 dəqiqəmizi sırf biz bunlardan danışmışıq. Yəni bu Evet. var, bu var, bu yoxdur, bu bunu gətirir. Burada ikinci 40 dəqiqə və plus üçüncünü biz bundan danışmışıq ancaq. Aydınlı mı? Yəni kiçik xırda əməliyyatlar müxtəlif kombinasiyalarla, müxtəlif variasiyalarla birləşərək böyük əməliyyatlar əmələ gətirə bilirlər. Aydınlamı? Mı? Evet. Ben. O Sizden istedim. xətlərdə divdə ayrı-ayrı navigator seçib başqa Hansı xətlər deyirsiniz bunu? deyil, biz bayağı Ben bu teybi. xətləri deyirəm. Baxın, bu arada xətlər var. Onları deyirəm. Bəli, mən də onları deyirəm. Aha. Məsələn, divdən yuxarı navigator seçib. Navigator onun aidiyyatı yoxdur ki. Bayağı dediniz onunla eləyib Yo, danışdım. navigator buradır, baxın. Aha. Navigator buradır. Navigator özü iki hissədən ibarətdir. Sol tərəf, sağ tərəf. Görürsünüz? Sonra ortada bir dənə section var. Görürsünüz? Section içərisində divlər var. 9 dənə divdir. Hər divin içində də bir dənə image var. Bura qədər okey. Aşağıda bir dənə footer var. Footer'ın içərisində bu header'de özür istəyirəm. Bu navigator değil, header'de. Her header'ın içinde de navigator var. Navigator'ın içerisinde bakın butonlar var. Ve her butonun içerisinde de şekilde koyabilirsiniz. Ya da background'ına şekil koyabilirsiniz. Normalde ben bura background'a şekil koymuşum. Sizden istemediğim bilsiz ne diye. Bunun etrafı dairevi de görürsünüz. Onu istemem. Kalan her şeyi koyun. Her şeyi eləyə bilərik biz. Kalan her bir şeyi eləyə bilərik burada. Aydın da. Okay. Bunu yazmağa çalışın. Məncə bacaracaqsınız. Əgər çətinlik çəksəz soruşun. Yaza bilməsəz də növbət dərsimizdə bunu yazarıq. Adətən ilk proyekti hər kəs çətinlik çəkir. Bilirsiniz necə? Nəzəriyyə var. Praktikada tətbiq eləmək biraz şey, belə deyək də, ola bilsin ki, mənə görə bu asan olar. Amma sizə görə ola bilsin ki, belə deyək də, ilk yolu göstərəndən sonra. Məsələn, ikinci proyektimiz X-Nolik'a bənzər bir oyundu. O şey, belə deyək də, daha fərqli formada düzəldirik və daha maraqlı olur. Digər tərəfdən, mən bir məsələni diqqət bizə çatdırım. Bu var, görürsünüz bu hissəni. Aha, ürək. Ürək. Bu oyun necədir? Bu oyun JavaScript-lə biz bunu işə salacağıq. Random olaraq xanalarda ürəklər peyda olur. Və biz üzərinə vuranda bizim xalımız artır. Boş xanaya vurandıysa canımız azalır. Aydın mı? Oyun belə bir oyundur. JavaScript-də də bunun davamını yazacağıq. Aydın mı? Okey, belə. Neyi bacardınız yazın. Yani çatışmayan hissələrdə tabii ki bu arada bu iki ders sonramızın tapşırığı idi. Ya. Sadəcə olaraq mən bunu indi sizə verdim. Çünki buradakılarla bunu etmək mümkündür. Aydın mı?
Ve bu ev şeşiyle bunu butonla İkonları tapmaq, ikonları deyir sizdə yəqin ki, ikonları mı? tapmaq çox asandır. Məsəl üçün Bilirim. home ikon. Baxın. Aha. Nə eynisi Ha. olmaya da bilər. Eyni image kimi elə Bəli, image yükləyirik, istifadə əsəliyik. edirik. Bəli. Və yaxud da play Elə ikon. Necə? Elə bildim butonla qoyub. Butonla da qoya bilərsiniz. Butonu. Butonun Ha. background'ını background imagine götürüb bu şəkli verərsiniz. Ha, onu Olmaz. Deyirdik. Butonu. Aha, Eləyə bilərsiniz. Bəli. Şəkli yükləyirik. Butonun background'ını onu veririk. Çünki mən siz sıfırda butondan elə istifadə edirdim. Məsələn, ayrı-ayrı siz kontakları. Siz hazır ikonlardan istifadə edirsiniz. Font əvəzindən. Hazır. Çox böyütmez. Siz bundan istifadə edirsiniz. Baxın. Font əvəzinin hazır ikonları var. Onlardan i tagin içində istifadə eləmirsiniz. Yo yo, Salesforce'da məsələn butonun özünün məsələn adı var, onu elə yazıram. Başa düşdüm, bildim. Ya bunlar hazır ikonlarda, baxın hazır komponentlər deyirlər. Ona React'da görəcəksiniz. Hazır, hər şey orada hazırdır. Yəni sizdən qabaq onu kimsə eləyib də, bildiniz necə? Siz sadəcə yükləyib adını çağırırsınız. Adın. Yəni onlar belə deyək də, komandaları var və xüsusi komandaları var, onunla eləyirik. SLDSL hazırdıq butonu. Ola bilər, kitabxanaya görə dəyişir. İndi Salesforce'da mən bilmirəm siz hansı ikonlardan istifadə edirsiniz. Amma məsələn biz adətən font əvəzindən istifadə edirik. Elə onlar. Ola bilər. Tam belə məlumatım yoxdur Salesforce haqqında. Ha, Figma. Bu arada indi gördüm. Bayaqları adını tapa bilmirdim. Eğer dedim, GIMP, PSD, PNG. Baxın Figma'da. Elə burada gördüm indi. Figma'da. Figma'da verilir adetən sizə dizaynlar. Və Figma'dan özünüz görürsünüz ki, mən bu proyekt işləməliyəm, bu formada olmalıdır. Aydın mı? Yəni belə deyir, da sizə şəkil göndərmirlər. Da Figma linkini göndərlər. Oradan belə deyir, şəkilləri falan götürə bilirsiniz. Aydın mı? Okey. Belə. Sual var mı? Yox, hayır. Sual yoxdursa, yekunlaşdıraq. Ha, çok hələlik, sağ ol. Sağ ol.